Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Millət vəkili Fazil Mustafaya qarşı sui-qəsd cəhdinin təşkilatçı və təşkilatçılarından 4 nəfərin adı məlum olub. Mətbuatımız xəbər verir ki, Oxu Azın əldə etdiyi məlumata görə sui-qəsdin təşkilatçısı Azər Kəmran oğlu Səricanovdur. O 1976-cı ildə Salyan rayonunda anadan olub. 1993-2002-ci illərdə Qum şəhərində yaşamaqla orada təhsil alıb. Təhsil aldığı müddətdə İran İslam Respublikasının xüsusi xidmət orqanları tərəfindən əməkdaşlığa cəlb olunub. Azərbaycana qayıtdıqdan sonra İran İslam Respublikasının xüsusi xidmət orqanlarının maliyyə dəstəyi ilə xeyriyyəçilik adı altında ölkədə biznes fəaliyyəti qurub. Sonrakı müddət ərzində dəfələrlə İrana səfərlər edib. İran Respublikasının xüsusi xidmət orqanlarından aldığı sifariş əsasında cinayətin törədilməsinin maliyyə və təşkilatı işlərini təmin edib. Hadisə zamanı deputata atəş açan Şirinov Səbuhi Vəliyyətdin oğlu olub. O 1986-cı ildə Ağdam rayonunda anadan olub. Əvvəllər dəfələrlə İrana səfər edib. Orada olduğu müddətdə İran İslam Respublikasının xüsusi xidmət orqanları ilə əməkdaşlığa cəlb olunub və döyüş hazırlığı keçib. Azər Sərcanovdan aldığı təlimat əsasında məlum cinayəti icra edib. Dəstənin digər üzvləri Əskərov Elşad Tofiqoğlu 1983-cü ildə Bakı şəhərində anadan olub. Əvvəllər dəfələrlə İrana səfər edib. Məlum cinayətin törədilməsinin təşkilində Azər Sərcanova köməkliyi edib. Əliyarov Emin Rafiqoğlu 1970-ci ildə Bakı şəhərində anadan olub. Əvvəllər dəfələrlə İrana səfər edib. Məlum cinayətin törədilməsinin təşkilində Azər Sərcanova köməkliyi göstərib.